Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə çox gözəl, şəxsi yaşan məqsədi ilə inşa edilmiş, kürsülü, 3 otağlı gözəl bir evi sizlərə təqdim edirəm. Dəyərli izləyicilər, diqqətlə baxın bu videoya. Çox maraqlı bir evdir. Satışda belə evlər az-az hallarda olur və e, diqqətlə baxsanız ətraflı məlumatı qeyd edəcəm ki, ev özü 2 sot torpaq sahəsində inşa edilib və əlavə olaraq da ki 4 sot və 5 sota yaxın olaşı bu evin, yəni torpaq sahəsi vardır ki, ağac əkmək üçün, bağ, bağça üçün istifadə olunur. Diqqətlə baxın, ətraflı videoda izah edəcəm sizlərə. Həyətinin sahəsi baxın belədir. 2 maşın, hətta 3 maşın da evin həyətinə daxil ola bilər. İllərin evidir, oturmuş bir evdir. Sadəcə olaraq uzun müddətdir ki, evdə yaşayış oxdur. Burada belə bir terras məqsədi ilə yer düzəldilib. Həyətin Deməli baxın bu hissəsi bağlanılıb, həm navez kimi, həm qaraş kimi, həm besetikə kimi istifadə etmək olar. Evin yanı, arxası boşdur. Deməli həyətində yerləşir. Əlavə olaraq əldamısı və buranın sanitar qovşağı kimi də istifadə edə bilərsiniz. Budu evin zəncirsidir. Evin yanına keçmək mümkündür. Burada da bir əldamısı yerləşir. Qoşa daşla tikilmiş bir evdir, dəyərli izləyicilər. 3 otaqdan ibarətdir. Geniş evdir. Qiyməti də sərfəli bir qiymətdir. Və real alıcılarla yəqin ki, qiymətdə razılaşmaq olacaq. Və bura evin belə bir terras məqsədi ilə istifadə olunan bir hissəsidir. Yəni rahat şəkildə 20 nəfərlik stol-stul açıb burada istirahət etmək olar. Və qeyd etdiyim kimi, videonun əvvəlində ev özü 2 sot torpaq sahəsində istifadə olunur və əlavə olaraq, baxın, belə bir bağ hissəsi var. 4 sot, 5 sota yaxındır. Baxın, Belə bir bağ hissəsi vardır ki, maşın dayanan yerə kimi bu evə aiddir. Sadəcə olaraq, yəni gördünüz kimi qonşuluqda hamısı öz, e, yəni evlərinin ön hissəsini bağ kimi istifadə edirlər. Niyə görə? Çünki yol, baxın, maşın dayanan yerdən yoldur. Bu hissə isə neytral ərazidir. Burada, yəni tikinti tikməyə icazə yoxdur. Sadəcə olaraq bağ kimi istifadə edə biləsiniz. Yəni, burada bütün qonşular, yəni sağda və solda gördünüz kimi Bağ kimi istifadə olunur. Və burdan da rahat şəkildə bir neçə avtomobil saxlaya bilərsiniz. Gözəl bir yaşıllandırma hissəsi var, bağ kimi istifadə olunur. Ünvan Masazır qəsəbəsi, Yeni Bakı yaşayış kompleksinin yaxınlığında yerləşir. Evə daxil olaq. Giriş hissəsi dəyərli izləyicilər, baxın belədir. Sağ tərəfdə yerləşir çox geniş bir qonaq otağı. Qonaq otağı sözün əsl mənasında genişdir uzun müddətdir ki, evdə yaşayış olmadığı üçün evdə işıqlar yanmır, sönüb ev dörd bir tərəfdən gördüyünüz kimi qoşa kubiklə tikilmiş bir evdir. Tavanda spotlar quraşdırılıb, istilik sistemi kombidir, televizor üçün tv stenti var, döşəməsi polluq taxtadır. Çox böyük bir qonaq otağı var, həqiqətən də. Baxın, bu istiqamətdən də təqdim edim sizlərə. Belə bir geniş qonaq otağıdır və bu hissədə yerləşir yataq otağı. Yataq otağının aboyu yoxdur. Kombisi var. Yəni aboy da çəkə bilərsiniz və yaxud da ki belə də saxlaya bilərsiniz. Digər bir yataq otağı baxın burdadır. Yataq otaqları genişdir. Ümumilikdə bütün otaqlar genişdir. Bu otaqda da aboy yoxdur. Həyətinin sahəsinə görə qiyməti həqiqətən çox yaxşı bir qiymətdir və bu hissədə isə yerləşir evin mətbəx üçün ayrılmış hissəsi. Qiyməti dəyərliz izləyicilərimiz 59500 manatdır. Qiymətdə yəqin ki razlaşmaq olacaq. Sənəd çıxarışdır, torpağın çıxarışıdır dəyərliz izləyicilər. Alqisatik torpağın çıxarışı ilə olacaq. Tam notarial qaydada kombisi burdadır və burada da yerləşir evin sanuzeli tam təchizatdır. Dəyərliz izləyicilərimiz bir daha qeyd edim, ünvan Masazır qəsəbəsi, Yeni Bakı yaşayış kompleksinin yaxınlığındadır qiyməti 59500 manata satılır. 2 sot e, torpaq sahəsinin üstündə inşa edilmiş belə bir həyət evidir. Həmçinin o ərarı 4-5 sota yaxın da torpaq sahəsi var. Buyurub zəng edib maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.